Geç değil hala Geçmişi unudan Unutulacak Dünyanın tersine Çevrilse bile Senetkar kalacak Senet kalacak Bir ömür Mekşelip bizlere tanrı Ötüp geçen Günler şerimdir Ruhum Sabah Yola çığırıp Arzu etrafta Asəhüləykum dostlar, sayın. Sənətkar təli, coşlu bir dəniz. Könləftir əzizdir xatirələr. Salam. Hoş gördük Əziz Paritra izləyiciləri. Paritamızda hər mövzuya yer var, yenə də ikidərik. Əziz izləyicilər, bu günlərim mən yenə də Ə əhəmi bir mövzu haqqında danışacağam amma əlbəttə ki ilk öncə mənim öyrəncilərim haqqında danışacağam. Bu gün həm sevinmişəm, əziz öyrəncilərim, həm də çox kədərlənmişəm. Sevinmişəm ona görə ki sizdən danışmışam, sizin əhatənizdə ət olmuşam ə, ə, və sizin işlərinizi, məktublarınızı almışam. Kədərləndim ona görə ki Bu gün pirans cəmiət içində oldum. Zaten cəmiət içində oluram. Amma bu gün olduğum yer heç vaxt olmadığım bir yer idi və heç vaq qarşılaşmadığım bir yer idi. Bina çox əzəmətli, amma amma orada yaxşı insan da gördüm və ona təşəkkür etdim. Bilirsiz necə biz müqəddəs Ramazan ayındayıq. Gəlin ə, tək bu ayda deyil, ilimizin 12 ayında nələrsə edək və düşünək ki, biz çox güclü bir dövlətdə, güclü bir ölkədə yaşayırıq. Və biz də nəsə etməliyik, nəyə görəsə ə, yaxşı işlər etməliyik və onu düşünməliyik ki, biz ancaq yaxşı işlər görmək üçün gəldik bu dünyaya. Bu gün mən elə bir yerdə oldum ki, marifləndirmə apardım və belə düşünürəm ki, 3 gün, 4 gün bilmirəm, ə, sərgidə iştirak edəcək və o ə, biz ə, bizim çox hörmətli o sahənin adını çəkməyəcəm. Nazirimizdən görüşəcək və mən orada deyəcəm Mütləq fikrimi söyləyəcəm bir Azərbaycanlı olaraq, bir dövlət məmuru olaraq, bir vətəndaş olaraq, bir dövlətimə bağlı olan insan olaraq mütləq bunu söyləyəcəm ki, həftədə 1 saat psixoloji söhbət olsun, maarifləndirmə olsun. Və biri də danışarkən mənə nə dedi? Mən onun davranış haqqında mənimlə deyil, kənardan seyr etdiyim Şüyrəyəndə bilirsiz mənə nə dedi? Dedi mən 625 to bal toplamışam. 625 bal toplamaq. Buna görə təşəkkür edirəm. Amma mən isə ona dedim: "Keşke 5 faizdə etikət topluyardın. 5 faizdə mədəniyyət topluyardın. Əziz müəllimlər, yerə günahkar sizi görəcəm. Əlbəttə cəmiyyəti yetişdirən müəllimdir. Mənim nəyimə lazım deyib kənara çıxmayın. Bu gün əzabını biz çəkirik. Öyrədək, öyrətsinlər. Baxmayaraq yaşları çoxdur. 30 yaşları var, 40 yaşları var. Əhəmiyyətli deyil. Amma öyrədək. Sonra mənə rahat olaq ki, bunu dedim. Zaten müfəqqəti dünyadayıq biz. Axı bu dövlətdə yaşayırıq biz. Kiminsə boynuna yükləməyək. Bu gün mən bu haqsızlığı gördüm. Bu hörmətsizliyi gördüm həm də ə, ə, ziyalı bir insanlara qarşı mədəniyyət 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 tur ana qılıçdan da kəsərdi mədəniyyət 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 bununla rahat olarıq desək baxın mən bu günləri çox sadə adi bir iş göstərəcəm əziz izləyicilər mən bu günləri Adı Nadi Abbasova Nərmin. Nərmin Abbasova. Gözəl Nərminim, əziz Nərminim. Baxın, bax bunlar üçün yaşayağım və bunlar üçün gələcəyəm. Bunlarla elimlə bərabər insan, mədəniyyət, psixoloji söhbətlər etmək lazımdır. Baxın, bu yaxınlarda eşitdik, adını çəkməyəcəm hansı məktəbin, kimsə kimisə bıçaqladı. Bunun günahı kimdədir? Məndən inciyirsiniz? Haqqı söyləməkdən zövq qalıram. İncəy. Bunun günahı. Valideində də var. Amma əsasən müəllimlərdədir. Bilirsiniz niyə? Dərsimizi deyib getməyək. Dərs zamanı psixoloji söhbətlər olmalıdır. Uşaqlarla mədəni, səmimi bir-birinizə göbət təriflərin. Həmin bu gün o göbürtdüyü mən daha yüksək yerdə gördüm. Davranışı. Bilirsiniz necə? Mən həmin bu gün olduğum yerə deyirəm. Tanımadan, bilmədən insanlarla mənfi münasibətdə davranmayın. Ümumiyyətlə insanlarla mənfi münasibətdə olmayın. Birisiz biz hardasa sərxo edəndə xariciyə olanda, inanın mən hər hansı bir yaxşı nəyisə görəndə davranış məndə kövrəlirəm, etiraf edirəm, bilirsiniz nədən? Paxıllıqdan. Çünki kökümüz alidir, sağlamdır. Amma onu üzə çıxartmırıq. Heç kəs özünə əziyyət vermək istəmir. Bizim çox mədəni, çox gözəl, eee, dövlət bəyəmlərimiz var. Hamsına irad tutmuram. Amma bu gün mən elə bir insanam ki, gözümlə gördüyünü danışan adamam. Özüb eşitdiyimi danışan adamam. Bu gün gözümlə gördüm. Çox təsir etdim. Sadəcə dedim belə etməyin. Bu sizin işinizə ziyan gətirəcək. Biz çox gözlü dövlətdəyik. Biz elə bir dövlətdəyik, cənnət kimi bir ölkədə yaşayırıq və çox gözəl bir də qayğı və diqqət var. Yəni işimizlə əlaqədar. Mən nə qədər sərgilətdimsə, onu dövlət səviyyəsində, dövlətin mənə dəstəyi oldu. Bu haqqı tapdalamaq olmaz danmaq olmaz. Amma bu gün nənim nəyimə lazım deyib e, getmirə kənara. Hər öz sahəsində gördüyü haqsızlığa mədəni şəkildə hegemonluqla yox, maarifləndirmə aparsın ki, orta məktəblərdə, təhsil ocaqlarında kimsə kimə güc gəlməsin. Uşaqlar arasında. Baxmam bu gün bu uşaqların gördüyü gözəllik, gözəl işləri, mədəniyyət işlərini qabiliyyəti. İstəyirəm ki sağlam cəmiyyətdə də böyüdücə mədəniyyətlə böyüsünlər. Bu gün mən bunu öyrətdim, sabah belə olmasın. Öh, Ağlı nə idi bunun dadı? Da Rəhmət olmasın. Şəb Şəbnəm demi? Şabamova. Şəhanə iynəyim üstündə deyil, ona görə yaxşı oxuya bilmədim. Şəhanə Şabanova şahana. Nə gözəldir, gözəldir. Baxın. Mədəniyyət, incə sənət. Cəmiyyətdə də getdikcə inkişaf eləsin. Bunu söyləmək istəyirəm. Baxın nə düzəldibdir. Nə idi bu adı? E, uşaqlar, mən bu günləri məktublar çox almışam. Burda çox məktublar var. Əzizlərim, gözəl uşaqlar. Hamınızı Adını çəkəcəm. Bəli bunlar oxuyur deyərdim də deyə mən. E, bax burada da nə yazıbdı. Baxın necə gözəl düzəldibdi. Bax da ayırıb buna. Mən də bunu işıqlandırıram. Kərinə gözəl. İçində də yaxşı sözsə. Uşaqlar belə ürək açmaq üçün yaxşı sözlərdir. Amma mən bu gün olduğum yerdə çox, çox. Hələ e, hətta dedim ki, keşke mən bu gün Emalat xanamda olardım. Uşaqlardan ayrılmışdım. Emalat xan adından heç yerə çıxmazdım. Olmaz belə. Mən, ə, əlbəttə ki, çox hörmətli nazirimizə müraciət edəcəm. Və bu gün harda oldumsa da, orada həftədə 1 dəfə, həftədə 1 dəfə və ən azı 1 saat maarifləndirmə, davranış mədəniyyəti, etik qaydaları haqqında maarifləndirmə dərslər keçilsin. Bunu istəyirəm. Çünki bunu edək ki, hərdən bir də cəmiyyətin içində olarkən qanımız qara almasın. Mərzum Hikmət demiş. Sən yanmasan, mən yanmasam, necə çıxar qaranlıqlar aydınlığa? Aydın edək qaranlıqları. İnsanlar mədəni olsun, səmimi olsun, kökümüz mədəni idi biz Ali Canab. Bizdə hər şey gözəldir. Sadəcə bunların yüzə çıxardaq və özümüzə əziyyət vermək istədik. Ondan sonra cəmiyyətdə Bəla olur bu. Biz axı həqiqətən sağlam millətik. Əzizlərim. Əziz izləyicilər, əziz palitra izləyiciləri. Mən istəyirəm ki, ə, biz gələ məvsimimizdə əziz mələklər, bilirəm məni gözləyirsiniz, mənim adımı niyə çəkmədi? Mənim adıma bu gün mən bir az necə deyirlər, üzüntü içindeyim. Keşken o Seyin Cabitmi deyir, Seyin Cabidin şeiridir də desəm. Pembe bulutlar kimi gəldin də getdin. Söyləyə niyə baxdın? Niyə döndün? Niyə baxdın? Niyə getdin? Baxışın şimşək olub qalbimi çaqdı. Söylə, niyə baxdın? Niyə döndün? Niyə getdin? Bu gün mən o vəziyyətdə oldum, əziz mələkləri. Sizin üçün çalışıram cəmiyyətdə rahat olmaq üçün və mən dünyamı dəyişəndə mənim üçün rəhmet oxuyasınız. Bunu bizə Təğanə müəlliməm öyrətdi. Rahat, sağlam həyat yaşamaq üçün mədəniyyət, mədəniyyət, mədəniyyət. Palitramızda hər mövzuya yer var. Bu gün sizinlə bu qədər deyib, hanınızı əsəbləşdirmiş insanları da Allah amanət edirəm. Allah hamımıza gözəl, rahat həyat versin. Bunun içində qəlbinizi gözəl edin. Əməlinizi gözəl edin. İnanın ki, əməl gözəl olmayınca şərtdən bökdanam uzaq olun. Bunun hesabını soran biri var. Allah amanət olsun.